Ermənilərin əsir və ya girov götürdüyü 3890 soydaşımız itkin düşmüş şəxs olaraq hələ də qeydiyyatdadır. Baxmayaraq ki, münaqişə artıq başa çatıb, amma bu münaqişədə itkin düşənlərin taleyi müəmma olaraq qalır. O qurbanların hüquqlarının pozulması ilə yanaşı beynəlxalq təşkilatlar da bu haqsızlığı illərdir ya görmür, ya da görməzdən gəlir. İrəvanın bu cür mövqe tutması, Ermənistanın hələ də agresiv, revanşist, şavinist və insanlığa zidd siyasət yürütdüyünə dəlalət edir. Ermənistan Azərbaycan ərazisində terror və diversiya aktları hazırlayan, həmən aktları həyata keçirmək istəyən vətəndaşlarının, məhkəmə proseslərinin və Bakıda olan bu proseslərin nəticəsində çıxarılan hökmləri qanunsuz sayır öz aləmində. Lakin bu hökmlər də prosesdir. Beynəlxalq və Azərbaycan mövcud qanunvericiliyə uyğun olaraq aparılıb. Amma Ermənistan indiyə qədər Azərbaycan vətəndaşları barəsində heç bir məlumat verməməsini öz aləmində normal sayır. Bu artıq ikiyüzlü, iki standartlı siyasət yox, çoxüzlü və çoxüzlü standartlı bir siyasətdir. Azərbaycan, Ermənistan əsirliyində, girovluğunda olan itkin düşmüş vətəndaşların hər biri haqqında məlumat əldə etməyə çalışır və çalışır.